Bakı sakinleri şəhid polkovnik İlqar Mirzəyevin cənazəsini qarşılamaq üçün yürüyüş eləyiblər. Report xəbər verir ki, Xətai və Nizami rayonunda yüzlərlə insan bir neçə küçə boyunca yürüyüş eləyərək şəhidlər ölməz, vətən bölünməz şüarını səsləndiriblər. Qeyd eləyək ki, iyulun 13-dən 14-ünə keçən gecə və səhər saatlarında Azərbaycan-Ermənistan dövlət sərhəddinin Tovuz rayonu sahəsində şiddətli döyüşlər davam edib, düşmən hücumunun qarşısını alarkən Azərbaycan ordusunun hərbçiləri qəhrəmancasına şəhid olub.